eləyirəm Sahibə xanım. Uşaqlar xüsusilə də atasız, anasız olanlar bütün dövrlərdə təbii ki, cəmiyyəti ən çox narahat edən, düşündürən bir məsələ olub və həssas bir məsələdir. Təəssüf ki, həyat hər zaman hər bir uşağın üzünə eyni şəkildə ədalətli davranmır, taleh hər zaman onların üzünə gülmür. Kimsəsiz atılmış valideyn nəvazişindən məhrum körpələr, uşaqlar əlbəttə ki, hər bir zaman dövlətin diqqətindədirlər. Ana, ata kəlməsini tələffüz etməyə həsrət olan bu uşaqların da əzizlənmək, sevilmək, isti qucaqda uyumaq ən təbii haqlarıdır. O körpələrin xoşbəxtliyi cəmiyyətin hər bir üzvündən, yəni hamımızdan asılıdır. Və təbii ki, qanunların aliliyi, mükəmməl qanunlar, dövlət qayğısı bu qəbildən olan uşaqların bugününün və gələcəyinin sığortasıdır və müzakirə etməkdə olduğumuz qanun layihəsi də həmin məqsədlərə xidmət edir. Və bu qəbildən olan uşaqlara ailə istisinin, ocağının qazandırılması baxımından bu dəyişikliklər, hazırda müzakirə etməkdə olduğumuz əlavələr çox təqdir edicidir. Mən təbii ki, bu layihəyə səs verəcəm. Sabir xanım, söylədiyiniz kimi komitəmizdə də çox geniş müzakirə olundu Hicran xanımın rəhbərliyi ilə və mən bir neçə fikrimi bildirmək istəyirəm. Bütün bunlar çox gözəldir, əlbəttə attığımız addımlar. Amma eyni zamanda düşünürəm ki, nəzarət mexanizmi, nəzarət funksiyası da daha da gücləndirilməlidir. Uşaqların himayəyə götürüldükləri şəxslərin, götürən şəxslərin və ya ailələrin yanında keçən daha sonraki həyatı, onlara həmin ailələrdə münasibət, necə davranılması mütəmadi olaraq əlaqədar icra orqanının nəzarətində olmalıdır. Həmin uşaqlar zaten taleyin hökmü ilə həyatdan bir dəfə zərbə almış varlıqlardır. Onların ikinci dəfə kiminsə tərəfindən bir daha hər hansı şəkildə hüquqlarının pozulması yol verilməzdir. Və burada eyni zamanda sadəcə qanunlarla deyil, sadəcə əlaqədar icra orqanları ilə deyil, eyni zamanda ictimai nəzarət vasitəsilə, İctimai qınaq funksiyası vasitəsilə də bu vasitələr önə çəkilərək düşünürəm ki, tam bu uşaqlara sağlam bir mühit yaradıla bilər. Eyni zamanda ailələrdə marifləndirmə işləri aparılaraq, tövsiyə işləri aparılaraq biz ali məqsədimizə çata bilərik. Təşəkkür edirəm diqqətinizə görə.